Salam əziz kitab sevərlər. Bugün sizlərə şair, nasir, yazıcı Tofiq Mahmudun müəllifi olduğu Uzaqda Ucalan Dağlar kitabı haqqında məlumat vermək istəyirəm. Kitab Elm və Təhsil nəşriyyatında 2016-cı ildə nəşr olunmuşdur. 379 səhifədən ibarətdir. Uzaqda Ucalan Dağlar kitabının redaktoru gənc yazıcı Cavid Qədir, ön söz müəllifi isə şair Səbuhi Şahmursoydur. Uzaqda Ucalan Dağlar romanı 20-ci əsrin əvvəlləri Azərbaycan təsviri sənətində realist, dəzgəh boyaçarlığının ən önəmli siması, mənzərə və portret janrları ustası Bəhruz Kəngərlinin qısa, lakin rəngarəng həyatına həsr olunmuşdur. Əsərdə kifayət qədər mənalı və nisbətən sentimental ömür yaşayan rəssamın yaratdığı yadda qalan rəsimlərin bəzilərinin tarixçəsi təfərrüatı ilə təsvir edilmişdir. 20-ci əsrin əvvəllərində Azərbaycanın başqa bölgələrində olduğu kimi Naxçıvanda da erməni daşnaqlarının törətdiyi vəhşiliklər bu hadisələrin yaranması üçün ssenarilərin qurulması, nəticədə yerli dinc əhalinin qırılması və qaçqınlıq həyatının başlanması geniş təsvir olunmuşdur. Bəhruz Kəngərli öz yaradıcılığında həmin hadisələrə geniş yer vermiş və onun Qaçqınlar adlı silsilə portretlərində də rəngarəng təsvir olunmuşdur. Romanda baş verən hadisələr əsasən iki məkanda, Naxçıvan və Tiflisdə cərəyan etmişdir. Uzaqda Ucalan Dağlar əsərini sənədli roman da hesab etmək olar. Belə ki, o dövrün ictimai-siyasi hadisələrinə eyni zamanda Əliqulu Qəmküsar, Cəlil Məmmədquluzadə və s. kimi şəxsiyyətlərin həyatına da geniş yer verilmişdir. Roman boyu rəssamın xəfif izlənilən daxili dünyası, ülvi sevgi münasibəti, yaratdığı məşhur rəsimlərin yaranma səbəbləri və regionda dövrünün tanınmış rəssamları ilə görüşləri ustalıqla təsvir olunmuşdur.